xeyir olsun, Günə Doğru'nu izləyirsiniz. Bu sabah da biz sizinlə bərabərik və hal-hazırda qonaq bölümündə bizim bir maraqlı qonağımız var və qonağımız bizə lap uzaqlardan gəlib. Fransadan bir qonağımız var. Fransanın Kolmar şəhərindən Professor Jean Uveley bizim qonağımızda. Hoş gəlmişsiniz, sabahınız xeyir olsun. Bonjour, Monsieur Uveley, elle dit. Sizi Şəkidə və Kanal S-də Günə Doğru verilişində görməyə şadıq. Nous sommes contents de vous voir dans ce programme qui s'appelle Günə Doğru. On est content de vous connaître. Salam. Salam. Qeyd edim ki, bizimlə tərcümə işində bizə kömək edəcək tərcüməçi Səbuhi Rəhimov. Təşəkkürlər Səbuhi sənə də. Və mən istəyirəm öyrənim ki, qonağımızın Şəkidə səfərdə olmaqda məqsədi nədir? Və tamaşaçılarımızın da nəzərinə çatdırım ki, yəqin bilənlər var ki, Şəki ilə Kolmar qardaşlaşmış şəhərlərdir və buna görə də Kolmarın meri və Şəkinin də meri hər iki şəhərdə qonaq olublar. Hal-hazırda da bu əlaqələri genişləndirmək məqsədi ilə elə bu kimi tədbirlər davam edir. Fransadan bizə müəyyən insanlar qonaq gəlir və bizdən də həmin Fransanın Kolmar şəhərinə. Elə görək qonağımızın məqsədi nədir şəhərimizə qonaq olmaqda? Elle va demander qu'est-ce que vous vouliez faire pendant ce temps-là, que vous allez rester dans notre ville, votre idée, vos affaires pendant ce temps. Oui, donc je vais passer 3 mois à Şeki. Je suis là déjà depuis 2 semaines. Mon travail va être d'assister les professeurs de français qui travaillent dans les écoles à Şeki et dans les environs. D'accord. Deyir ki, mən 3 ay burada qalacağam və hazırda 2 həftədir ki, mən artıq Şəkidəyəm. Mən çalışacağam ki, insanlara fransız dilini öyrətməyə çalışım. Fransız dilində daha da yaxşı danışmağa, daha yaxşı tələffüz eləməyə, uşaqlara, tələbələrə yardım eləyim və məktəblərdə və məktəbin məktəblərdə və məktəbdən kənar bəzi insanlara fransız dilini aşılayım. Hansı məktəblərdə olub qonağımız? Vous êtes parti à quelle école déjà? Oui, pour l'instant, je suis intervenu dans l'école numéro 1 à Şeki et je suis également allé à l'école numéro 1 de Kiş. Mən nömrə 1 nömrəli Şəki məktəbində olmuşam və Kiş kəndindəki bir saylı orta məktəbdə də olmuşam və orada öz fəaliyyətlərini göstərir. Yalnız 2 məktəbdə fəaliyyət göstərəcək, yoxsa başqa məktəblərdə də? Vous allez renseigner seulement dans 2 écoles ou vous allez partir Non, donc je suis en contact avec Madame Taïra de l'école numéro 1 et donc elle va me préparer des contacts avec les autres écoles où on enseigne le français dans les villages des environs et aussi à Şeki. Donc, normalement, je vais visiter toutes les écoles où il y a de l'enseignement de français à Şeki et dans les environs. D'accord. Deyir ki, mən hal-hazırda 2 məktəbdəyəm, amma 1 nömrəli məktəbin müdirəsi Tahirə xanım özü də çalışır ki, əlaqə yaratsın başqa məktəblərlə və bu məktəblərə də mən istəyirəm ki, o məktəblərə də gedim. Hətta istəyirəm bütün Şəkidə olan məktəblərə, hətta Şəkidən kənarda olan, kəndlərdə olan məktəblərə də gedim və oradakı tələbələrdə də bacardığım qədər yardım eləyim, onların fransızca öyrənməyinə köməklik göstərim. Nə gözəl, biz də bunu istəyərdik, çünki dil öyrənmək mühüm məsələlərdən biridir. Nous voulons que vous aidiez aux élèves pour apprendre cette langue, serait bien. Oui, alors nous travaillons par exemple la prononciation, nous lisons des textes, je les fais répéter des mots. Ah, d'accord. Nous travaillons également sur la culture française. Par exemple, j'ai parlé de la Révolution française, on a appris la chanson, Frère Jacques, des choses comme ça. Deməli deyir ki, mən öyrədirəm tələbələrə necə tələffüz eləmək lazımdır, sözləri necə təkrarlamaq, tekstləri necə oxumaq lazımdır, sonra necə təkrarlamaq lazımdır mənim dediklərimi və yaxud öyrədirəm Jak qardaşlarının mahnılarını və elə bu tərzdə mahnıları öyrədirəm onlara necə lazımdır, eləcə də fransız dilini, fransız tarixini, həm də onların kültür necə deyərlər, mədəniyyətini, fransız mədəniyyət tarixini də onlara öyrətməyə çalışıram. Əlimdən
gəldiyi qədər. Bəs ümumiyyətlə qonağımızın fikri necədir? Şəki məktəbləri fransızcanı necə öyrənirdilər? Yəni o gəlinə qədər fransızca məktəblər yaxşı danışa bilirdilərmi? Yoxsa yəni razıdırmı qonaq fransızlar haqqında məlumatdan? Elle demande est-ce que vous allez aller aux écoles, vous rencontrez avec les étudiants, les élèves. Qu'est-ce que vous en pensez? Qu'est-ce que vous pensez? Ils apprennent bien cette langue, ils prononcent bien, ils avaient déjà quelques idées pour cette langue. Oui, oui, bien sûr. Hein. Les élèves ont des bonnes bases. L'enseignement du français est ancien à Chéki, ça fait longtemps qu'il y a des cours de français. Et je dois dire que oui, les élèves sont très motivés, ils ont envie de progresser. D'autre part, je voudrais dire que les conditions sont bonnes aussi à Chéki, dans les écoles que j'ai vues. Il y a peu d'élèves dans les classes. Ici, vous avez par exemple 12, 13 élèves. En France, facilement 25 ou 30. C'est beaucoup plus difficile d'enseigner avec 30 élèves qu'avec 12 élèves. D'accord, donc les conditions sont bonnes dans les écoles à Chéki. C'est vrai. Deyir ki, deməli mən əlbəttə ki, məktəblərdəki uşaqlardan razıyam. Çünki onlar deyir, çox tarix boyu, yəni uzun illərdir Şəkidə fransız dili öyrədilir və tələbələr çox istəyirlər fransızcanı öyrənsinlər, çox həvəslidirlər və həqiqətən də onların bazında, yəni artıq bazasında bir xeyli söz var, bir xeyli fikir var, yəni artıq öyrəniblər və Fransa məktəbləri ilə buranı müqayisə elədikdə deyir, Fransa məktəblərində bir sinifə girdikdə 25-30 nəfər tələbə olur. Bu çoxdur və onlara öyrətmək biraz çətin olur, vaxt aparır. Amma mən indi girirəm məktəblərə, məsələn bir nömrəli məktəbdə girirəm, deyir, sinifdə var 10 nəfər, 12 nəfər, 15 nəfər və onlara öyrətmək, onlarla əlaqədə olmaq, onlarla birə-bir söhbət eləmək, onların hər birinə nə isə öyrətmək daha asan olur. Bəs maraqlıdır, qonağımız professor olduğu üçün yəqin bu məsələyə daha yaxşı aydınlıq gətirə bilər. Fransız təhsili ilə Azərbaycan və Şəki təhsilində müqayisə etsək nələri söyləmək olar? D'accord. Elle demande, en comparant avec la France et notre ville, avec le Colmar, votre ville et Chaki, en comparant... Oui, en général, l'Azerbaïdjan, l'étude de l'Azerbaïdjan et l'étude de la France, en comparant, qu'est-ce que vous pouvez dire? Quel est le meilleur? Quelle est la différenciation, tout ça? C'est difficile de comparer des pays qui sont au deux bouts de l'Europe. Hein. La France elle, est à l'extrême ouest de l'Europe, l'Azerbaïdjan est à l'extrême est de l'Europe. Mais bon, il y a beaucoup de points communs, je dirais, par exemple avec Colmar, le climat se ressemble, est très proche. Seulement pour les études. Pour les études, oui, bah écoutez, l'organisation des études est assez proche aussi. Hein. Les langues étudiées. Non, je dois dire qu'il y a beaucoup de points communs. Au niveau du système éducatif entre les deux pays. Təhsildə deyir, çox ortaq nöqtələr var. Hər ikisi də yetərincə yaxşı təhsil verir. Düzdür, deyir, Fransa biraz Avropanın təmiz qərbində yerləşir, amma Azərbaycan şərqdə yerləşir. Bir xeyli arada məsafə var. Amma hər ikisinin ortaq nöqtələr tapmaq olar və hər ikisində təhsil yüksək səviyyədədir və tələbələr öyrənir. Təhsil haqqında mənə belə gəlir ki, yetərli şəkildə danışa bildik, vaxtımız imkan verdiyi təqdirdə bir qədər də başqa məsələlərdən danışaq. Qonağımız artıq 2 həftədir buradadır və maraqlıdır mənə Şəki ilə tanış olubmu, onu şəhəri gəzibmi və təəssüratları necədir? Şəkinin mədəniyyəti, mətbəxi və s. ona necə hisslər bəxş edib? Elle demande, par exemple, vous êtes déjà, ça fait 2 semaines vous êtes là, et vous avez déjà promené notre ville, vous avez des idées de la culture, de la cuisine, les repas, tout ça, et votre impression, qu'est-ce que vous pouvez nous raconter un peu pour... c'est vrai que 2 semaines c'est pas trop, mais vous avez déjà que vous pouvez visiter quelques morceaux du patrimoine très important de Chéki. Il y a quand même des châteaux historiques, Caravansérail,
des vieilles maisons, c'est très beau, hein. C'est une ville qui a un très très beau site. Il y a également de beaux hôtels où on mange bien, des infrastructures pour accueillir les touristes sont bonnes, hein. Et parfois on boit aussi du bon thé, on mange des bons kebabs. Voilà, non, c'est très agréable. Le séjour à Chéki est très agréable. Vous avez déjà goûté dolma, quelque chose comme ça, le repas spécial? J'ai goûté piti. Piti. Bu Şəkiyə məxsusdur. Deməli, deyir ki, mən bu 2 həftə ərzində şəhərinizi gəzdim. Əlbəttə, deyir, tarixi məkanlar var, Karvansaray kimi, elə bil, özü də deyirdi, əvvəlki söhbətlərində də Xansaray kimi qədim evlər var, çox qədim evlər var. Bu, Fransanı xatırladır bu evlər, bəzən bu qədimliliyi və deyir ki, mən deyir, şəhərdə kebab yedim, bir sıra yeməklər daddım və deyir, sizin infrastruktura çox gözəldir, çoxlu otellər var, həmçinin çox turist qəbul eləmək üçün sizin imkanınız var. Hətta deyir ki, Şəki pitisindən də daddım, Bəs çox Şəki halvası dadlı idi. necə? Bu yalnız Şəkidə hazırlanan bir şirniyyat növüdür. On mange une chose un peu sucrée, ça s'appelle Şeki halvası. Şeki helvası, ah oui. Sucré, C'est très bon, là, les grands. c'est un gâteau comme ça, spécial. Bu unikal bir şeydir və yalnız Şəkidə. C'est très bon, c'est très bon. Mais on ne peut pas en manger beaucoup, hein. Çox yemək olmur, lan, deyir ondan çox da yemək olmur. C'est trop sucré, c'est pour ça, oui. Oui, mais c'est très bon. Çox dadlıdır, deyir, amma biraz ağırdır, deyir. Maraqlıdır, Şəkinin həm də ipəyi var, Şəkinin bir sıra maraqlı ləhcəsi var və s. Bizim qonağımız fransız dilini Şəkidə təbliğ etmək üçün gəlib və maraqlıdır Azərbaycan dilini və Şəki ləhcəsini öyrənməyə necə marağı var mı, yoxsa yox? Ok. Notre spécialiste, il y a par exemple, pour préparer les vêtements, tout ça, on prépare le lune, et après on dit, qu'est-ce qu'on peut dire, par exemple, elle veut savoir. Azərbaycan dilini. Est-ce que vous vouliez apprendre notre langue azerbaïdjanaise? Oh, j'aimerais bien. Quelques mots, quelque phrases. Ah, j'aimerais bien, mais c'est très difficile parce que la structure de la langue est très différente des langues d'Europe de l'Ouest. Mais bon, je sais déjà dire bir, iki, üç, dört, beş. Artıq öyrəndim. Mais bon, je dois encore travailler beaucoup. J'espère. Deyir ki, mən düzdür deyir, çox marağım var. Mən bir neçə söz öyrənmişəm, bir neçə kəlmə öyrənmişəm. Amma deyir, dilin strukturası çox fərqli, quruluşu çox fərqlidir. Yəni cümlənin quruluşu və s. çox fərqlidir bizim ölkədən. Amma deyir, istəyirəm öyrənim və amma çox çalışmalıyam. Azərbaycana gələnə qədər Azərbaycan haqqında, Azərbaycan tarixi haqqında və Şəki haqqında informasiyaya malik idi qonağımız yetərli şəkildə. Avant de venir en Azerbaïdjan, vous aviez des idées dans notre pays. Vous saviez quoi pour ce pays-là? Oui, disons qu'en France, on connaît beaucoup Bakou, avec la production de pétrole. C'est très connu, hein. Également le Caucase, hein, le Grand Caucase. Tout le monde connaît effectivement cette montagne célèbre. Mais bon, c'est vrai que par exemple la ville de Chéki, je ne le connaissais pas. Hein. Mais voilà, c'est justement ce genre de jumelage, ce genre d'amitié entre des villes qui permet de faire connaître justement les choses qui sont à voir, le patrimoine des pays dans lesquels on ne voit pas très, très souvent, à cause de l'éloignement. Hein. Deyir ki, düzdür, məsafələrdən səbəbindən çox da elə fikrim yox idi. Düzdür, Azərbaycan, düzdür, sadəcə Şəki üçün heç o qədər də məlumatım yox idi. Amma deyir, Bakı haqqında, Bakının petrolu haqqında, Azərbaycan və Qafqaz dağları haqqında çox bilgim var idi. Amma əlbəttə ki, bu qardaşlıq Kolmar şəhəri ilə həmin bu Jan dostumuzun doğub böyüdüyü Kolmar şəhəri və Şəki şəhəri arasında qardaşlaşma nəticəsində daha da məlumat əldə elədik.
əminik ki, tamaşaçılarımız da məlumatlanacaq, eləmi kolmarlılar da, şəkillər də çox daha da yaxınlaşacaqlar. Şəkili olan Əhmədiyyə Cəbrayılov elə Fransız xalqının belə deyim ki, qəhrəmanı kimi də onu tanıyır Azərbaycanlılar və eyni zamanda fransızlar da. Hətta o Charles de Gaulle ilə yaxın dostluq əlaqələri də olub. Qonağımız yəqin ki, bu haqda informasiyaya malikdir. Il parle de M. Djabrailov, Ouais. de Charles de Gaulle. Je connais. Ils étaient amis, en fait. Cəbrayılov da Oui, şəkildə. j'ai visité sa maison l'autre jour et j'ai découvert tout ce qu'il avait fait. C'est très impressionnant. Hein. C'est un grand personnage de Sheikhi. Dommage, j'aurais bien aimé discuter avec lui, mais bon, il n'est plus là. Je crois qu'il est à l'origine de Sheikhi, Sheikhi. Oui, et puis c'est aussi lui peut-être qui a donné envie aux gens de Sheikhi d'apprendre le français. Oui. Parce qu'il était très francophile, il parlait lui-même très bien le français. En tout cas, oui, c'est très intéressant. Deyir ki, mən də o şəxs haqqında hətta deyir, bugün onun elə bil muzeyində oldum, ev muzeyində oldum. Həmin yerdə də deyir, mən o şəxs haqqında çox məlumat əldə etdim. Həqiqətən də deyir, çox böyük bir şəxsiyyətdir və həmin Charles de Gaulle-la dost olub bildiyiniz kimi deyir, o dostluqdan da əlavə deyir, onun haqqında bu məlumatları aldıqdan sonra onun necə yaxşı insan olduğunu bildim. Hətta o da fransız dilində çox yaxşı danışırmış və insanlara fransız dilini öyrətməyə yardımcı olurmuş. Bu barədə də məlumat aldım və bu çox yaxşıdır, çox məmnun oluram bu kimallardan. Bizim artıq vaxtımız yekunlaşır və mən sağollaşmaq məcburiyyətindəyim. Sizə təşəkkürümü bildirirəm. Çox sağ olun, məmnun oldum. Tərcümə et, sonra davamını söyləyeyim. On a déjà, ça termine déjà, c'est le temps qui passe, c'est la fin en fait. Elle dit à la fin, merci beaucoup pour toutes ces connexions, pour tous ces contacts. Elle était très gentille de vous connaître. Ah, écoutez, merci beaucoup de m'avoir accueilli dans votre studio. Mən deyir, qarşıladığınız, öz studiyonuzda burada qarşıladığınız üçün çox məmnunam. Et je reste à votre disposition pour vous informer sur Colmar et notre jumelage. D'accord, merci, avec plaisir. Deyir ki, mən həmişə sizinlə əlaqədə olacağam. Bu əlaqələrin daha da güclənməsi üçün həmişə siz nə vaxt istəsəz bu barədə məlumatlar verə bilərəm Kolmar və Şəki arasındakı əlaqələri gücləndirmək üçün. Qonağımız fransız dilini öyrətmək üçün gəlib şəhərimizə. Bəlkə mənə də bir sağollaşmaq üçün bir söz deyərdi. Mən də fransızca sağollaşardım. Elə mənə də öyrədərdi. Elle voudrait dire quelques mots pour dire au revoir aux gens. Elle dit qu'est-ce que je dois dire pour dire au revoir, comment on dit, très spécial en français. Elle voudrait prononcer en français en disant comment au revoir, spécial, très spécial. Məsələn, sağ olun, görüşərik. Bunu necə deyim fransızca? En fait, quand je dis ça, mən deyəndə artıq tərcümə olunmuş olacaq. Elle voudrait dire, mesdames et messieurs, je vous dis à bientôt ou quelque chose comme ça. Oui, oui. Mesdames et messieurs, je vous dis à bientôt. Yəni ki, xanımlar və canlılar, salamat olun. Ya bu çox uzun oldu. Bir qısa bir şey bəlkə. Mesdames et messieurs, je vous dis à bientôt. Je vous dis à bientôt. Voilà. Sağ olun, görüşərik.